Bismillahir-rahmanir-rahim. Bir qəsəbəyə bir ruhani təyin edirlər. Zaman gəlir, adətüzür Ramazan ayı daxil olur və kəndin cəməti yığılıb deyirlər ki, gəlin Burhaniyə hərəmiz bir gün iftar səfrəsi verək. Bir zamanda növbə çatır bir şəxsin evinə, bu şəxs də öz zəvcəsinə bir miqdar pul veribmiş. Ruhani gəlib bunların evində iftar edib gedəndən sonra baxırlar ki, kişinin yəni qadına verdiyi pul evdə yoxdur. Axtarlar hər yeri, görürlər ki, pulu tapmaq mümkün deyil. Deyirlər ki, bizim evimizə bundan başqa heç kim gəlməyib də pulu oğurubsa, boğur. Özələrində danışırlar ki, nə ehtiyac var evimizdə oğurluq eləməyə. Əgər istəsəydi, biz o pulu belə də verərdi ona. Üsündən bir müddət keçir, da bu ev yəsi, nə buna salam verir, nə hal ahval soruşur, qatı şəkildə bundan uzaq gəzir. Zaman gəlir, vaxt gəlir, yetişir növbəti Ramazan ayına. Yenə kəndin cəmatı yığışır, deyəlik ki, gəlin hərəmiz buna bir iftar səfrəsi verək. Həmin bu kişi deyir ki, yaxşı deyil, əgər cəmat iftar səfrəsi verirsə, biz verməsək eyb olar. Nə olsun, oğurluq elib. İndi o özünə yarışın elib, biz də özümüzə yarışın eləyik. Elə ki, vaxt gəlir, həmin növbə çatır bu kişinin evinə iftar verməyə, gedir dəvət eləyir onu onu evinə dəvət elir və ona sual verir ki, hələ dəvət etməmişdən əncə, deyir ki, bəs sənə maraqlı deyil? Mən niyə sənə salam vermirdim, sənin yaxınlaşmırdım, hal-açar soruşmurdum? Dedi, vallasan, deməsən mən hardan bilim? Dinə ehtiyacı var idi ki, mənim evimdən oğurluq edirdin. Elə istəsədin mən o pulu belə də verərdim sənə. Bu ruhani başdır ağlamağa. Övyəsidir ki, ağlama, biz o pulu onsuz da sənə halal eləmişik. Deyərək ki, nə oğurluğunu, halallığı Məndirsən evə iftara gələndə gördüm sonundasına bir miqdar pul var. külək vurub həmin o pulları vərəqlədir. Mən də o pulları yığdım. Evindəki Quran qaba asmsan. O pulları qoydum onun içinə. Deməsən 1 ildir Qurani Kərimə yaxın getmirsən. Əgər sən Qurani Kərimə yaxın getsəydin, mənə oğru adlandırmazdın. Yəni mənim ağlamağım da mənə bəhtan atmaq üçün deyil, Qurani Kərimdən ayrı düşməyin üçündür. Yəni insanlar həqiqətən bu acınacaqlı vəziyyətlə hamımız demək olar ki, üzücəyik. İnsanlar Qurani Kərimdən ayrı düşüblər. Başımıza gələn bu qədər bəlaların, bu qədər fəlakətlərin səbəbi bir nömrəli Qurani Kərimdən ayrı düşməyimizdir. Allah bizləri Qurani Kərimi oxuyub ona əməl edənlərdən qərar versin inşallah. Salamun alaykum və rahmetullah və bərəkətullah.